Xalq yazıçısı Çingiz Abdullayev 1-ci Qarabağ müharibəsi olmayıb, yalandır fikrinə aydınlıq gətirib. Yazıcı məsələ ilə bağlı Facebook'da paylaşdığı videoda bunları deyib. Tədbirdə dedim ki, hələ bir il bundan öncə mən Rus telekanallarında bizim qonşularımızdan danışanda onlar mənə dedilər ki, siz ticarət xalqısız, biz isə əskər xalqıyıq. Ona görə 1-ci müharibədə biz sizə qalib gəlmişik və nə qədər torpağımızı almışıq. İndi bəziləri qəsdən deyir ki, Çingiz şəhidlərə hörmətsizlik edir. Hamısı yalandır. Çünki mənim Şuşada həlak olan qardaşım var. Ümumiyyətlə, həmişə demişəm ki, biz neçə min şəhid itirmişik. Allah onların hamısına rəhmət eləsin. Amma mən niyə bununla razılaşmıram ki, eyni müharibə olub? Ona görə ki, 20, 30, 40 il sonra nəvələrimiz bizdən soruşacaq. Xocalıya gələndə niyə ordumuz onu müdafiə etməyib? Ona görə ki, o vaxt ordumuz olmayıb. Ona görə mən qonşularımızla qəti razı ola bilmərəm. Biz ticarət xalqı deyilik. Biz qəhrəman xalqıq. Nə qədər şəhid o müharibədə və 3000-ə yaxın şəhid bu müharibədə vermişik. Amma bu axırıncı müharibədə bizim müstəqil ordumuz, bizim iqtisadiyyatımız, pulumuz, imkanımız, prezidentimiz və onun iradəsi olub. Ona görə mən bunu dedim. Bunu hələ bir il öncə demişdim və bir ay bundan öncə yazmışdım. O vaxt oxuyanlardan heç kim buna fikir vermədi. Bu videonu qəsdən belə çəkiblər ki, birinci hissi orada olmasın. Amma baxın, o tədbirdə neçə yüz adam oturmuşdu. Onlardan soruşun ki, necə olub və necə danışmışam. Qeyd edək ki, yazıçının Sumqayıtda oxucularla görüşdə birinci Qarabağ müharibəsi deməyin. Bu müharibə olmuyor, yalandır deməsi mübahisələrə səbəb olub. Əziz dostlar, bir neçə gün bundan öncə mən Sumqayıtda oxucularla görüşürdüm və orada bir 600-700 insan var idi. Onların arasında şəhid anaları da var idi. Təbii müharibədən danışdıq və mən danışanda dedim ki, hələ bir il bundan öncə mən Rus kanallarda danışanda bizim qonşularımızla, onlar mənə dedilər ki, siz ticarət xalqısınız, biz isə əskər xalqıyıq. Ona görə o birinci müharibədə biz sizə qalib gəlmişik və nə qədər sizin torpaqlarınızı almışıq. İndi qəsdən deyirlər bəziləri ki, bu Çingiz hörmətsizlik edir şəhidlərə. Bu hamısı yalandır, ona görə ki, şəhidlərin arasında mənim bir neçə qovumum var, Ağdamdan, Füzulidən, mənim qardaşım var, Şuşada həlak olan və ümumiyyətcə mən həmişə demişəm ki, biz neçə min şəhid edirmişik, Allah onlara hamısına rəhmət eləsin. Ona görə ki, onlar hamısı qəhrəmandılar. Niyə görə? Silahsız, tanksız, topsuz onlar mübarizə aparırdı. Yalnız Ağdamdan 6000 insan həlak olmuşdu. Amma mən niyə görə bunu ilə razılaşmıram ki, iki eyni müharibə olub. Ona görə ki, 20, 30, 40 ildən sonra bizim nəvələrimiz bizdən soruşacaq. Yaxşı, Xocalıya gələndə niyə görə ordumuz onu müdafiə eləməyib? Baxmayaraq ki, Xocalıda 4 milli qəhrəman olub. Ona görə ki, ordumuz olmayıb. Bizim o vaxt ordumuz olub. Qəhrəmanlar çox olub. Neçə min insan itirmişik. 1 milyon qaçqın olub. 20% torpaqlarımızı itirmişik. Amma əgər o vaxt ümummilli liderimiz Heydər Əliyev gəlməsəydi, bəlkə daha çox itirərdik. O bizi xilas elədi, bu müharibəni dayandırdı. Biz isə o vaxt yalnız həkimiyyət mübarizəni fikirləşirdik burada Bakıda və bizim könüllü batalyonlarımız vuruşurdu cəbhədə. Ona görə mən qonşularımızla qəti razı ola bilmərəm. Biz ticarət xalqı deyilik, biz qəhrəman xalqıyıq. Görürüz nə qədər şəhid o müharibədə vermişik və 3000-ə yaxın şəhid burada vermişik. Amma bu axırıncı müharibədə bizim müstəqil ordumuz olub, bizim iqtisadımız olub, bizim pulumuz olub, bizim imkanımız olub və bizim prezidentimiz olub və onun iradəsi olub. Ona görə mən bunu dedim. Mən hələ bunu bir il bundan öncə demişdim və bir ay bundan öncə yazmışdım. Görürüz o vaxt oxuyanlar heç kəs buna fikir vermədi. Dönə haqqını yazıb ki, yaxşı bu necə olur? Bir ay bundan öncə bunu yazıb deyib, bir ildir bunu deyir, amma indi başlar buna fikir verməyə. Nə olar? Amma gənə deyirəm, öz gözlərimizə də inanmıyoruz. Bu qəsdən videonu belə çəkiblər ki, birinci hissə orada olmasın.
Ama görürüz, bakırız orada neçe yüz adam oturmuştu. Onlardan soruşuruz, nece olup ve nece ben danışmışam. Ben hele o vakta demiştim bu meseleni. Ama şimdi ne eyleyek ki istemirler bezileri bulağızmağa. Koy böyle de olsun. Sağ olun.